Danışır mı Haçkala? Akşamınız xeyir olsun, hörmətli dinləyicilər. Dağıstan Radiosu ilə Azərbaycan dilində verilişə başlayırıq. Mikrofon qarşısında jurnalist Öhrə Musayeva, rejissor Buldar arxasında Mina xanım Mamayeva. Dağıstan Respublika rəhbəri Ramazan Abdullətipov Respublikanın Yəhudi dininə etiqad edən vətəndaşlarını müqəddəs Peysax bayramı münasibəti ilə təbrik edib. Təbrikdə deyilir, Yəhudilər arasında məxsusi qeyd olunan bu bayram humanist mərhəmət idealları, xeyrxahlıq, ədalət üzərində qurulmuş mənəvi dəyərlərimizin əhəmiyyətini vurgulayır. Qədimdən bugünədək Yəhudilik ənənələri Dağıstanın tarixi və mədəniyyətinə nadir töhfələr verib, digər xalqların və konfessiyaların mənəvi dəyərlərinə hörmətə əsaslanan münasibət nümayiş etdirib. Dağıstanın Yahudi icması Respublikamız üçün ənənəvi olan digər dinlərin nümayəndələri ilə birgə xalqlar arasında qarşılıqlı anlayışın möhkəmləndirilməsinə səy göstərərək çox millətli regionumuzda sülhün və həmrəliyin mühafizəsi keşiyində durur. Dağıstan torpağında sülh və quruculuq naminə konfessiyalar arası dialoqun gələcək inkişafına ümidvar olduğumu bildirirəm. Hamınıza can sağlığı, sülh, əmin-amanlıq arzulayıram. Respublika rəhbəri Ramazan Abdullətipov Maşqalada Rusiya mənim tariximdir. Tarixi parkın quraşdırıldığı inşaat meydançasına baş çəkib. Abdullətipov inşaat işlərinin keyfiyyəti və sürətindən razı qalıb. Bir neçə aydan sonra bu ərazidə Dağıstan xalqları mədəniyyətinin, eləcə də Yahudi, Xristiyan və İslam dinlərinin tarixinin təqdim olunacağı nəhəng yaraşıqlı mərkəz göz oxşayacaq. Xatırladaq ki, tarix parkı muzey kompleksinin piyadalar üçün əliyetər və magistral yola yaxın ərazidə inşasının daha optimal olduğu nəzərə alınaraq, onun mərkəzi Cümə məscidi yaxınlığında tikintisinə qərar verildi. Eləcə də yaxınlıqda bir neçə ali təhsil müəssisəsi, məktəblər, uşaq bağçaları, administrativ binalar yerləşir. Sankt-Peterburq metrosunda terror aktı qurbanlarının xatirəsinə keçirilən hamılıqla terror əleyhinə Ümumrusiya aksiyasına Respublikamızda qoşulub. Bu çərçivədə Mahaçqalada keçirilən Dağıstan terrora qarşı mitingində Respublika rəhbəri Ramazan Abdullətipov, Dağıstan parlamentinin spikeri Xizri Şıx Səyidov bir sıra digər rəsmi şəxslər iştirak edib. Ümumiyyətlə aksiyada 17 min şəhər sakininin iştirak etdiyi barədə məlumat verilir. Müvafiq mitinglər Respublikanın bütün şəhər və rayonlarında da keçib. Dağıstanda etiraz aksiyasına qoşulmuş iri yük maşınlarının sahiblərini provokasiyalara uymamağa səsləmişlər. Əlavə edək ki, mart ayının 27-sində ölkə miqyasında baş almış etiraz aksiyaların Dağıstan hissəsi daha izdihamlı sayılır. Şübhəsiz ki, Dağıstan hökuməti tərəfindən vəziyyətin nizamlanmasına cəhd göstərilir. Bununla belə, Respublika hökuməti sədrinin müavini Ramazan Cəfərov bir sıra destruktiv qüvvələrin vəziyyətdən sui istifadə edərək Respublikada gərginliyə cəhd etdiyi barədə bəyanatla çıxış edib. Cəfərovun sözləri ilə Platon tarifinin artımına qarşı etiraz aksiyasına qoşulanlar arasında provokasiyalarla məşğul olanlar peyda olub. Sosial şəbəkələrə saxta video rolikləri yerləşdirilir. Bu roliklərdə hüquq mühafizə orqanları işçilərinin sürücüləri qovduqları nümayiş etdirilir. Amma deyəsən, video rolikləri şəbəkələrə yerləşdirənlər hadisənin ilin hansı fəslində baş verdiyini diqqətdən qaçırır. Bunu iştirakçıların paltarından görmək olar. Sürücülər arasında çox sayda qadınlar ekranlarda peyda olur. Hətta hüquq mühafizə orqanları işçilərinin köhnə geyim formasında olduğu belə açıq aydın görünür. Baş nazir müavininin sözləri ilə sürücülərin qovulduqları barədə şayiə yaymaq deyənlər ötən illərin köhnə çəkiliş materiallarından istifadə edib. Cəfərov hamını provokasiyalara uymamağa səsləyib və cəmiyyətdə gərginlik yaradanların şəxsiyyətinin müəyyənləşdirilməsi istiqamətində iş aparıldığını bildirib. Respublika hökuməti sədrinin birinci müavini Anatoli Karibov, Milli Siyasət Naziri Tatiana Gamaley, Mədəniyyət Naziri Zarima Butayeva açıq qapı günü çərçivəsində Milli Siyasət Nazirliyi nəzdində Dostluq evinə baş çəkib. Dostluq evinin direktoru Aida Əliyeva rəhbəri olduğu yaradıcı kollektivin layihəsi olan Dağıstan xalqlarının ənənəvi mədəniyyət mərkəzi modelinin bir hissəsini qonaqlara təqdim edib. Saklia, unikal etnik güşə 100 ədəddən çox
ənənəvi mədəni məişət əşyalarını özündə birləşdirir. Təşkilatçıların sözləri ilə etnik güşə, ekskursiyaların, master-klas, yaradıcılıq seminarları və açıq dərslərin təşkilinə də imkan verir. Dostluq evi direktorunun sözləri ilə burada praktiki olaraq model mərkəzinin bütün hissələri, 2 muzey ekspozisiyası, ümumi kitabxana, 2 yaradıcılıq laboratoriyası fəaliyyət göstərir. Qeyd etmək yerinə düşər ki, Dağıstan ərazisində Rusiya xalqlarının ənənəvi mədəniyyət mərkəzlərinə yaradıcılıq və metodiki yardım məqsədi ilə Dostluq evi nəzdində koordinasiya şurası təşkil edilib. Buna Respublika rəhbəri təşəbbüs göstərib. Şura tərkibinə mədəniyyət, milli siyasət nazirliklərinin nümayəndələri, Respublikanın incəsənət xadimləri, bələdiyyə işçiləri daxildir. Mədəniyyət Nazirliyi ilə yerli müdiriyyətliklərin birgə gərgin işi sayəsində Respublikada 300-dən artıq ənənəvi mədəniyyət mərkəzləri təşkil edilib. Anuka Parni, Respublika Hərbi İdman Oyunlarının Mərkəzi Zona hissəsi Mahaçqalada keçib. Tədbir Böyük Vətən Müharibəsində qələbənin 72-ci il dönümünə həsr olunur. Yarışlar Azariyeniyə Xeyriyyə Fondunun dəstəkliyi ilə Gənclərlə İş Nazirliyinin Respublika Gənclər Mərkəzi tərəfindən təşkil edilib. Tədbirdə Respublikanın şəhər və rayonlarından 10 komanda iştirak edib. Bir neçə mərhələdə keçən yarışlarda müxtəlif tapşırıqlar yerinə yetirilib. İzbirbaş şəhər komandası qalib gəlib, Qayakənd rayon komandası isə ikinci yerə çıxıb. Kizilyurt rayon və Kaspisk şəhər komandaları üçüncü yeri öz aralarında bölüşmüşlər. Respublika hərbi idman oyunlarının dağlıq zona yarışları aprel ayının 13-də Şamilqalada, cənub hissəsi üzrə isə ayın 15-də Dərbənd şəhərində keçəcək. Siz xəbərlər buraxılışını dinlədiniz.